Əvvəl sən qarnın süsən, ay ceyda. Ax, sən göbəyimdən də yaxşıdır. Möhtəm prezident, demək nəzərinizə çatdırmaq istəyirəm ki, Seyirzan rayonunda baş alıb gedən qanunsuzluqla əlaqədar dəfələrlə video çəkiliş vasitələrlə demək olar ki, həftədə ən azı 60-70 dənə məktub yazılı surətdə şikayət yollayıram. Bu şikayətlərdən də biri Seyirzan rayon poliklinikasında savxoz vəzifəsində işləyən Nadir adlı şəxsdəndir. Demək, Nadir adlı şəxs açıq-aşkar şəkildə orada balinsada çox bələdiyim. Qanunsuz əməllər edir, xoşa gəlməz əməllər edir, hətta əlimizə bir video kadr gəlib çatıb. Biz bunun mütü olan, Mərkəz Xəstəxana baş həkimi olan, yəni Neftçilər Mərkəz Xəstəxanasında Seyirzan rayonunda yerləşən şöbəsindən gedir söhbət. Dada Şümbətovla görüşüb, ona iradlarımızı bildirdik. Hətta bundan əlavə də Seyirzan rayon icra hakimiyyətinin başçısı Nozlu da bildirdi. Bunlar dedilər ki, bunu ölkə gündəminə çıxartmayın, dövlət səviyyəsində çıxartmayın. Biz bunu lazımi şəkildə işdən kənarlaşdıracaq. Yəni ki, bu arada elə bir addımlar atır ki, heç nətən, məsələn, neyinki insanlığı, heç bir azərbaycanlığı, hətta deyərdim ki, bir kişiyə yaraşmayan bir hərəkətlərdir. Demək, dadaşovla mən təxminən 2-3 gün bundan qabaq 20 yanvar arasında görüşdük, orada söhbət elədik. Mən ona etdim ki, gəl əgər rayonun nüfuzuna yetərincə olsa nüfuzu, belə deyim də, ləkələnib, hansı ki, Nozlu tabeliyyə altında çalışan bütün məmurlar qanun səmərlərinə əlaqədər. Gəl bu, əgər ölkə gündəminə çıxsa eləsə, bu yaxşı olmadı. Qayıtda arxayın ol gilən, mən onu çağırtdırıb, izahatını alıb işləyən kənarlaşdıracağım. Və bundan da əlavə, həmin orada işləyən bir nəfər xanım var. Qardaşı birinci mavi işlədiyini görə, açıq-aşkar şəraitdə, yəni şahid də var bu işin əlaqədar, öz mənafiyyə xeyrinə vətəndaşdan rüşvət alıb. Arayış verməyin əlaqədar. Nəsə, dadaş sonra səhəri gün, dadaş Ümbət Orcan abla mənə zəng edir, danışdıq. Ona telefonda dedim, nə yerdə qaldı, siz onun ərzəsini alıb işdən kənarlaşırız, ya yox dedim. Dedi ki, mən ona batarım, ona görə batarım ki, çünki dadaş Ümbətov və Əhməd Quliyevin qanun səmərlərini bu adam keçir həyata. Hətta yetərincə faktlar, subutlar, biletənlər var, ortada çox sənətlər var.